Hoş gördük sizi. Vidadi küçəsindəyik. Keçmiş adıyla desək, Cerkovnaya. Küçə adını bu kilsədən götürüb. Günümüzün mövzusu da elə bu kilsədir. Müqəddəs Mikhail Arxangel kilsəsindən danışacağıq sizə. Şəhər əhalisi arasında Flotski kilsəsi, yəni donanma kilsəsi kimi tanınır. Bunun da səbəbi var. Çünki kilsə əvvəllər Xəzər dəniz donanmasının idarə etməsində olub. 19-cu əsrin ikinci yarısında Bayılda Moskva mitropoliti Müqəddəs Aleksinin şərəfinə yeni hərbi dəniz kafedralı tikiləndə Mikhail Arxangel kilsəsi 1873-cü ildə Salyan Piyadalayının, 1875-ci ildə isə Yeparxiyal İdarənin rəhbərliyinə verilir. Sonra bu ala üçün hazırki kafedral tikilib və Flotski kilsəsi sadə pravoslavların ibadət evinə çevrilib. Bəzi mənbələrə əsasən bu kilsə 19-cu əsrin 40-cı illərində inşa edilib və dəniz hərbiçilərinin ibadət yeri olub. 1855-ci ildə Qafqaz qəzetinin bir buraxılışında bu kilsə haqqında deyilirdi ki, bu kilsə Xəzər dəniz idarəsinin bütün rütbəli şəxsləri tərəfindən Rusiya könüllü donanmasının və alayının şefi şərəfinə inşa olunub. Hətta deyilənə görə kilsənin dua otağı ilk vaxtlar gəmi göyərtəsini xatırladıb. Bəzi mənbələrə görə isə kilsənin dəqiq nə vaxt inşa olunduğu məlum deyil. Hətta ötən əsrin əvvəllərində nəşr olunmuş Bakı quberniyasının pravoslav kilsələrinin tarixinə dair əsərində protoyerey Aleksandr Yunitski bu məbəd haqqında yazırdı ki, onun nə vaxt və kim tərəfindən tikildiyi dəqiq məlum deyil. Təxminən söhbət 1840-1845-ci illərdən gedir. Bu məbəd bir neçə dəfə restorasiya olunub. İlk dəfə burada təmir bərpa işləri 1891-92-ci illərdə Müqəddəs Sinodun vəsaiti hesabına həyata keçirilib. Burada çar qapıları quraşdırılıb, qurbangah tikilib, nəqqaşlıq işləri isə rəssam Ems tərəfindən həyata keçirilib. Fəaliyyət göstərən xarici banklardan birinin idarə heyətinin sədri Yuri Yakovlevin sayəsində kilsənin dam örtüyü yenilənir. 2018-ci ildə yenə də xeyirxah insanların sayəsində kilsəyə yeni günbəz və qızıl xaç qurulur. Həmçinin bu kilsəyə təmənnasız yardım edən Sabir Məhərrəmovun layihəsi əsasında kilsəyə yeni darvazalar quraşdırılır. Qeyd edim ki, kilsənin həyətindəki 4 mərtəbəli binanın da memarı Sabir Məhərrəmovdur. 2020-ci ildə isə dövlət dəstəyi əsasında burada təmir bərpa işlərinə başlanılır. Kilsədə Rusiyanın məşhur ikona rəssamları çalışırlar. Həmçinin məbədin və köhnə kilsə binasının həyət tərəfdəki fasadı bərpa edilib. Həyətinə yüksək keyfiyyətli daş döşənib. Yeni zəng qülləsi tikilib. Məbədin ərazisini hündür mərtəbəli binadan ayıran divar yenidən inşa olunub. 3 əsrə yaxın yaşı olan kilsənin keçdiyi tarixi yola nəzər salanda Azərbaycanın nə qədər tolerant ölkə olduğu, xalqımızın multikultural dəyərlərə nə qədər önəm verdiyi sübut olunur. Elə bu kilsənin yerləşdiyi ərazidə olan məscidlərin sayı, bir az aralda olan sinagoguların sayı bizim insanlarımızın tolerantlığının uzun illər əvvəl mövcudluğunu göstərir.